Yay aylarında açıq havada vaxt keçirmək çox xoş olur. Parkda gəzinti, həyətdə istirahət, bağda vaxt keçirmək və ya piknik planları yay mövsümünün ən sevimli anlarındandır. Amma bu anlarda ağcaqanad bəzən rahatlığı poza bilir. Xüsusən axşam saatlarında yaşıllıq olan ərazilərdə, parkda, bağda və su olan yerlərdə ağcaqanad narahatçılığı daha çox hiss oluna bilər. Bye Bye Mosquito təbii qoxulu, açıq havada istifadəsi nəzərdə tutulmuş ən rahat seçimlərdən biridir. Məhsul bilərzik formasında olduğu üçün istifadəsi çox sadədir və əlavə hazırlıq tələb etmir. Məhsulun əsas üstünlüklərindən biri də təbii qoxulu olmasıdır. Bu xüsusiyyət onu açıq hava fəaliyyətlərində istifadə oluna bilən ən rahat məhsullardan birinə çevirir. Bilərziyi biləyinizə taxa və ya üzünüzə yaxın yerdə saxlaya bilərsiniz. Çantada rahat daşınır, çox yer tutmur. İstifadəsi rahat və praktikdir. Yay çantanızda yer ayırmağa dəyəcək bu məhsulu Avis Apteklər şəbəkəsindən və ya Avismed Az saytından sifariş verə bilərsiniz.